İkinci bölmənin birinci dərsinə gəldik. Lesson 1, Unit 2. Lesson 1. I'm good at singing. Mən mahnı oxumaqda yaxşıyam. You are going to learn your daily activities. Daily activities gündəlik fəaliyyətlər demək. Siz gündəlik fəaliyyətləriniz haqqında öyrənəcəksiniz. You are going to share your hobbies. Az öncə demişdik, paylaşmaq deməkdir. Siz gündəlik fəaliyyətləriniz haqqında, hobbyləriniz haqqında fikirlərinizi paylaşacaqsınız. You are going to compare, do, play and go. Siz etmək, oynamaq və getmək sözlərini müqayisə edəcəksiniz. Demək, word box, sözlərə baxaq. Puzzle, tapmaca deməkdir, bilinməyən şeyə puzzle deyirlər. Money, pool, knit, knit sözü. Toxumaq deməkdir, o simlərlə toxuyurlar, belə iki dənə çubuq olur, ondan toxumağa deyirlər. Need to fight, savaşmaq. To defend, defend, müdafiə etmək. Quiet, sakit, quiet, sakit. To take part, iştirak etmək. Competition, competition, yarış. Folk, xalq. To be sick, xəstə olmaq. To do sums, hesab eləmək, hesab əməliyyatı eləmək, toplamaq. To work hard, çox işləmək. Listening, speaking, bu bölməyə baxıq, diqqət eləyin. Bu bölmənin izahına baxaq. How do you spend your free time? Siz günləri, boş vaxtınızı necə keçirdiniz? Məsələn, buranı mən bir az təmizləyim, oraya yazacaq. Bura təmizləyək. Bura təmizləyək. I play, watch TV, listen music in my free time. Mən boş vaxtımda televizora baxıram, oyun oynayıram, televizora baxıram və musiqi dinləyirəm. What do you like doing? I like, mən xoşlayıram. What do you like doing? Sən nə etməyi xoşlayırsan? I like playing, swimming and eating. Mən oynamağı xoşlayıram, çimməyi xoşlayıram, üzməyi xoşlayıram və yeməyi xoşlayıram. Dedik və bir sonraki bölməyə gedək. Look at the pictures and say what they are good at. To be good at, yəni bu birləşmə, nədəsə yaxşı olmağa deyirlər, məsələn. Nədəsə bir şey yaxşı olmaq. Məsələn, Alice, məsələn, cümlə quruluşuna baxan, Alice is good at playing. Playing guitar, bura guitar sözündə yaza bilərsiniz. Guitar hara yazaq, yazaq bura. Guitar. Alice guitar çalmaqda yaxşıdır. Məsələn, ikinci şəkildə baxaq. Chris is good at running. Running. Chris qaçmaqda yaxşıdır. Children are good at, uşaqlar nədə yaxşıdır? Planting trees. Planting trees. Ağac əkməkdə yaxşıdırlar uşaqlar. Baxaq, Orxan is good at playing the piano. Playing, bu da de gitar olmalıydı, de piano. Orxan piano çalmaqda yaxşıdır. My grandmother is good at knitting. Knitting. Mənim nənəm toxumaqda yaxşıdır. They are good at playing chess. Onlar şahmat oynamaqda yaxşıdırlar. Altını da elədik tapışırmızı. Baxın, knitting. Oh, aşağıda var imiş yeni sözlər. Buranı sadəcə gözdən qaçıqdım. Amma özümdən demiş oldum. Baxaq görək, tutura bilmişəm, yoxsa yox, bu hissənin sözlərinə baxaq. Knitting, playing the guitar, gardening, baxın yuxarıya, planting trees, bitki, ağac əkmək yox, gardening yazmaq lazım idi, gardening. Buraya üçə gardening yazmaq lazımdır. Playing chess, playing the piano, running. Qalanlarını düz yazmışıq, bir üçüncü tapışıqı, planting trees yox, gardening yazacaq. Yeni sözlər, planting trees, ağac əkmək deməkdir, gardening isə bağda işləməyə deyirlər. Fərqli sözlər işlətmiş ola bilərik, eyni sözləri işlətməsək olar. Amma aşağıda verilmişdir, bizim üçün kömək sözlər verilmişdir.
Complete the sentence using the given words and word combinations. Demək, cümlələri tamamlayacaq verilmiş sözlərlə. I am good at playing tennis. Buranı silək. Tamamlayaq. Buranı silək. Gələm. Buranın hamısını silirəm. Baxın, birinci cümlədən başlayaq eləməyə. I like doing crosswords. Məsələn, birinciyə bura yazıb. İkiyə baxaq. I like that demeyək. I am good at. I like tennis. I am good at. Okay. Burada nədir? Complete the sentence using the given words and word combinations. Burada sadəcə deyir, müqayisə eləmək lazımdır. Yazmaq yox. I'm good at doing crosswords. Mən crossword eləməkdə yaxşıyam. Yəni onu yaxşı edirəm. I like doing crosswords. Mən crossword eləməyi xoşlayıram. I like tennis. Mən tenisi xoşlayıram. I like playing tennis. Mən tenis oynamağı xoşlayıram. I am good at doing crosswords. Mən crossword eləməkdə yaxşıyam. Yəni, like deyəndə xoşlayıram, amma to be good at, yəni mən onu eləməkdə yaxşıyam, onu yaxşı edirəm. Əlimdən yaxşı gəlir deməkdir mənası. Mənalarını müqayisə elədik. İndi isə vərəqi çevirək, davam edək. Vərəqi çevirdik. Burada baxaq, üçüncü tapşırıqa gəldik. Free time mövzusuna aid dərslərimizdir. Ask your partner, are you good at? Dostlarına soruş, nədə yaxşıdırlar? Məsələn, are you good at using computer? Sən kompüter işlətməkdə yaxşısan. Are you good at doing sums? Sən hesablama eləməkdə yaxşısan. Are you good at cooking? Sən pişirməkdə yaxşısan. Are you good at riding a bike? Sən velosiped sürməkdə yaxşısan. Are you good at dancing? Rəqs etməkdə yaxşısan. Are you good at speaking English? İngilis dilində danışmaqda yaxşısan. Are you good at... Yəni, buranı belə eləyək. Məsələn, are you good at cümlə quruq? Məsələn, are you good at speaking English? Sən ingilis dilini danışmaqda yaxşısan sualına. Məsələn, cavabını yuxarıda verirəm. Yes, I am. Hə, yaxşıyam. Yəni, no, I'm not. Deyə bilərsiniz. Yaxşısınızsa, yəni, yaxşı danışa bilirsinizsə, yes, I am. Yaxşı danışa bilmişsinizsə, no, I am not. Are you good at using computer, məsələn, sualına? Sən kompüter işlətməkdə yaxşısan? Yes, I am, deyə bilərsiniz. Hə, yaxşıyam. Yəni, no, I am not, yaxşı deyiləm. Are you good at doing sums? Sən hesablamalarda yaxşısan? Yes, I am, hə, yaxşıyam. No, I am not, yox, yaxşı deyiləm, deyə bilərsiniz. Cooking-də də eyni sırayla davam edə bilərsiniz. Cavablarını verdim sizə. Baxın, aşağıda da yazıb, burada da yazıb, model içərisində verib. Are you good at dancing? Yes, I am. Siz dans eləməkdə yaxşısınız, rəqs eləməkdə yaxşısınız? Hə, yaxşıyam. Baxaq, tell about the activities under the right column. Demək, fəaliyyətlər haqqında doğru sütun altında yazacaq. Doğru sütun altında yazacaq, baxaq. Tell about activities under the right column. To play, məsələn, ikiyə də yaza bilərsiniz. Yəqin ki, özümüzdən yazacaq. To play chess. Şahmat oynamaq. Məsələn, buranın ikincisində to do homework, məsələn. To do homework. Ev tapşırıq eləmək. Bura... To go in for sport, to go shopping, alışverişə getmək. Alışverişə getmək kimi fəaliyyətləri yaza bilərsiniz, istədiyiniz əlavələr də eləyə bilərsiniz. Read and 5-ci tapşırıqa gəldik. 5-ci tapşırıqa oxuyub həllərimizə. Read and tell your opinions about the activities under the right column. Demək, oxuyun və doğru sütun altında, öz sütunların altında fəaliyyətlər haqqında öz fikirlərinizi deyə bilərsiniz. Bəlkə də buradakı fəaliyyətləri yazacaq yuxarıya. Buradakı mətnindəki fəaliyyətləri yuxarıya yazacaq bəlkə də. Biz baxaq görək. Hi, my name is Maria. Salam, mənim adım Mariyadır.
I am 11 years old. Mən 11 yaşım var. I come from Rome. Mən Romalıyam. I draw pictures. Mən rəsm çəkirəm. I make greeting cards and posters for my friends. Greeting card, adkritkiya deyirlər ya da təbrik kartları deyə bilərsiniz. Mən təbrik kartları və posterlər düzəldirəm dostlarım üçün. Sometimes I draw pictures about English stories after reading them. Bəzən mən deyir, şəkillər çəkirəm ingilis hekayələri haqqında onları oxuyandan sonra. Drawing is fun. Rəsm çəkmək əyləncəlidir. Interesting topic to draw and a quiet place to work. But I need, pardon, burasını oxumadım. But I need, amma need ehtiyacı olmaq deməkdir. I need an interesting topic, amma mənim maraqlı mövzuya və interesting topic to draw, maraqlı mövzuya ehtiyacım var ki, to draw rəsm çəkəm. And quiet place və sakit yerə ehtiyacım var. İşləyəm. Bunun sol tərəfini oxuduq. İndi də sağ tərəfini oxuyaq. Hi, my name is Tom. Salam, mənim adım Tomdur. I'm 12 years old. Mənim 12 yaşım var. I live in Madrid. Mən Madriddə yaşayıram. I like doing karate after school. Mən karate xoşlayıram məktəbdən sonra. I learn how to fight and defend myself. Mən öyrənmişəm necə savaşım və özümü necə qoruyum. It is fun, əyləncəlidir. On summer holidays, I go to karate camp. Yay tətilində mən karate kampına gedirəm. Every year there is a karate competition in Madrid. There vardır deməkdir. Competition yarış deməkdir. Hər il karate yarışı vardır Madriddə. Last year I took part in the competition and won gold medal. Oh my god. Won udmaq deməkdir. Win fe'linin keçmişi won'dur bilirsiniz. Keçən il take part iştirak etmək deməkdir. Az öncə öyrəndik take part iştirak etmək. Keçən il mən yarışda iştirak etdim və qızıl medal aldım. The only problem with karate is that you work hard and you get tired. Only problem. Only tək deməkdir. Tək problem karate ilə odur ki, work hard, sən çox işləyirsən və yorulursan. Dedik vərəqin hopsi vərəqə keçək. Hopsi vərəqə baxaq. Hi, I'm Roberto. Salam, mən Roberto-yam. I'm 11 years old. 11 yaşım var. I'm from Brazil. Mən Brazilya'dayım. I don't like sport very much and I am not very good at it. Mən idmanı xoşlamıram və mən onda yaxşı deyiləm. I like music. Mən musiqini xoşlayıram. My hobby is playing the guitar. Mənim hobim gitar çalmaqdır. And I play at concerts. Və mən konsertlərdə çalıram. The only problem is that my elder brother plays the guitar too and we have only one guitar in the house. Deməli, tək problemimiz odur ki, elder böyük qardaşı deyirlər. Böyük yaşlı deməkdir. Böyük qardaşım da gitara çalır həmçinin. Two həmçinin deməkdir. Two həmçinin deməkdir. Və bizim ancaq bir gitarımız var evdə. Last month, a famous pop singer came to Brazil. Keçən ay məşhur pop mahnıcısı gəldi, müğənnisi gəldi Braziliyaya and I went to the concert with my brother. Və mən də qardaşımla konsertə getdim. It was cool. Bu super idi. Cool ləzzətli deməkdir. Hi, my name is Nijar. Salam, mənim adım Nijardır. I'm 12 years old and I live in Azerbaijan. Mən 12 yaşım var və Azərbaycanda yaşayıram. I love dancing. Rəqsi xoşlayıram. It is my favorite hobby. Bu mənim sevimli hobimdir. It is my favorite. I like ballet and folk dancing. Mən baleti və xalq mahnısını, xalq rəqsini xoşlayıram. I go dancing. Mən dansa gedirəm. At the end of the year, ilin sonunda, we had a snow. Bizə qar yağır. Everybody enjoyed that snow. Hər kəs o qarı xoşladı. Dancing takes lots of time. Rəqs etmək çox vaxt aparır. I don't have enough time to go to a dancing class because I have a lot of homework to do. Mənim çox enough yetəri qədər deməkdir. Enough yetəri qədər deməkdir. Altdakı sözün söhbət bundan gedir. Mənim yetəri qədər vaxtım yoxdur gedəm dans rəqs sinifinə. Çünki çoxlu ev işim var eləməli. There is no dancing studio near my house. Rəqs stüdyosu yoxdur evimizin yanımızda. That is my big problem. Bu mənim böyük problemimdir. Rəqs eləməyə yeri yoxdur qızım. O da böyük problemi. Getdik bir sonraki. Complete the sentence according to the text working in pairs. Cümlələri cütlüklə işləyərək
tamamlamaq lazımdır. Yuxarıdakı mətnlərə uyğun olaraq name Nigar, məsələn burada Nigarın rəqs xoşdurdu da. Hobby dancing, məsələn, hə? Good at it, onda yaxşıdır. Country Azerbaijan, burada Azerbaijan yazarsınız. Problem, problemi də nədir? There is no dancing studio near my house. Baxın, problemi də budur. Yazarsınız. No dancing studio. No dancing studio near house. Near the house. Demək, evinin yanında dans yeri yoxdur. Bu Nicara ayrı idi birinci şəkil. Qalan şəkilləri özünüz verin. Karakterini kim xoşlayır? Deyəsən, İspanyalı oğlan xoşlayır. Gitarı kim xoşlayır? Braziliyalı oğlan xoşlayır. Rəsm çəkməyi isə İtalyalı xoşlayır. Vərəqi çevirin. Davam edək. Bu vərəqi də tutardıq. Onları özünüz yazmalısınız. Bir dənəsini mən yazdım. Qalanlarını siz yazırsınız. Vərəqi çevirdik. 7-ci dərsə gəldik. Talk on a chart, cədvəl üzərində danışacağıq. What are these children good at? Bu uşaqlar nədə yaxşıdırlar? Tim is good at climbing a tree, but he is not good at skipping, məsələn. Demə, burada məsələn sevdiklərinə bunu yaza bilərsiniz. Tim, pardon, Tim haradadır? Tim yoxdur məcəllədə. Bir dənə kitabda deyəsən qarışıqlıq yerinə çıxıb, burada Tim yazıblar. Amma aşağıda Tomdur, burada Tim yazıblar. Olsun, Timi Tom olaraq qəbul edəyərik. Məsələn, yaşıl olduğunu buraya yazacaqsınız, qırmızı olduğunu buraya yazacaqsınız. Məsələn, yaşıl olur, riding a bike, məsələn, bir cümlə yazırsınız. Riding a bike. Buraya isə yazırsınız, məsələn, singing a song. Baxın, Tim is good at riding a bike, but he is not good at singing a song. Məsələn, yaşıl olanları birinci tərəfə qoya bilərsiniz, ikinci tərəfə də qırmızı olanları qoyursunuz. Demək ki, Tim velosiped sürməkdə yaxşıdır, amma mahnı oxumaqda yaxşı deyil. Cədvəlin digərlərini özünüz edirsiniz, adları dəyişdirsiniz əlbəttə. Describe pictures, what are they good at? Şəkilləri təsvir edin, onlar nədə yaxşıdırlar? Məsələn, şəkil 1-də yaza bilərik, they are good at gardening. Onlar bağçılıqda yaxşıdırlar da, hə? Görürsünüz, bağçılıq edirlər. 2-də nə edir? He is good at painting. He is good at painting. O, rəsm çəkməkdə yaxşıdır. 3 nədə yaxşıdır? She is good at singing. O isə mahnı oxumaqda yaxşıdır dedik, 3-cünü də elədik və keçək 9-cu taxışlara baxaq. Write your own story following the spelling of the words. My name is, məsələn, yaza bilərsiniz, Teymur, mənim adım Teymurdur, öz adınızı yazın. I'm from Azerbaijan. My hobby is playing chess. Mənim hobbim şahmat oynamaqdır. I'm good at chess. Mən şahmatda yaxşıyam. I did homework. Mən ev tapşırığını elədim. My problem is I need much time for chess. Mənim tək problemim şahmata çox vaxtın lazım olmasıdır. Çünki az vaxtım var şahmata oynamağa. Gedir self-evaluation questions. Son bölmə testində suallarına baxaq. What hobby do you like the most? I like to do most. I like, pardon, to do-nun yerinə bir fəil yazmaq lazım. I like to swim most. To swim most. Mən ən çox üzməyi xoşlayıram. Burada sual verir birinci sual. Ən çox nəyi xoşlayırsan? İkiyə baxaq. Why do people have hobbies?
İnsanların nə cür hobiləri var? Because it is interesting. Ya da because it is fun. Bu maraqlıdır, əyləncəlidir. İstədiyinizi yaza bilərsiniz. Üçə baxaq. Which hobbies are the most popular in your country? Hansı hobbylər məşhurdur bizim Azərbaycanda? Playing chess. Chess. Football. Computer. Computer games. And etc. Vəsairə deməkdir. And etc. etc. yazırsınız. Etc. vəsairə deməkdir. Və ikinci bölmənin birinci dərsini qurtardıq uşaqlar. Siz də gələn dərsimizdə ikinci dərsini izləyirsiniz. İkinci bölmənin ikinci dərsini. Sağ olun.